Sabunçu rayonunda qətl törədilib. Hadisə rayonun Həmid Sultanov küçəsində qeyd alınıb. 52 yaşlı Məmməd Məmmədli 5 bıçaq zərbəsi ilə naməlum şəxs tərəfindən bıçaqlanıb. O dərhal 3 saylı şəhər xəstəxanasına çatdırılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Hadisədən xəbər tutan hüquq mühafizə orqanlarının əməkdaşları dərhal hadisə yerinə gələrək araşdırmalara başlayıb. Cinayət baş verən yer müəyyən edilsə də, hadisənin kim tərəfindən törədildiyi hələlik məlum deyil. Həmin naməlum şəxs Məmməd Məmmədliyə 5 bıçaq zərbəsi endirərək hadisə yerindən qaçmağa nail olub. Amma ilkin ehtimallara görə Məmmədin bıçaqlanmasına səbəb o göstərilir ki, dəmir yolu kənarında o ev quşlarını yemləyərkən həmin ərazidən keçən naməlum bir şəxs onun quşlarına daş atıb. Elə hadisə də bundan sonra baş verib. Belə olduqda isə tərəflər arasında mübahisə yaranıb, amma bu mübahisə çox keçmədən davaya çevrilib və naməlum şəxs üzərində olan bıçaqla Məmməd Məmmədliyə ağır xəsarət yetirib. Gördük ki, elə kişi yıxılıb, yoldaşı da başının üstündədir, qaldırır qanın içində. Biz haya çıxdıq, elə qışqırdıq, bu qonşumun qardaşıdır. Valla bilmirəm, elə yuxarıda hindiş qazası saxlayırdı orada. Faktla bağlı Sabunçu rayon prokurorluğunda cinayət işi başlanıb, hadisəni törədən şəxsi müəyyən edilərək tutulması istiqamətində əməliyyat tədbirləri davam etdirilir.